Abşeron rayonunun Fatmayı kəndi ərazisində oteldə baş verən qətillə bağlı təfərrüat məlum olub. Məlumata görə Nəriman Əliyev sevgilisi 1997-ci il təvəllüdlü Aysel Orucovanı qısqanclıq zəminində başını kəsərək öldürüb. Belə ki, hadisədən əvvəl Aysel sevgilisi ilə oteldə görüşüb. Orada intim münasibətdən sonra aralarında mübahisə yaşanıb. Nəriman qadına bıçaqla xəsarət yetirib. Daha sonra onun başını kəsib. O qadının üstünü örtüb. Onun portmanatındakı pulları götürərək oteli tərk edib. Aysel'in cəsədini otelin xadiməsi tapıb. Məlumata görə Aysel Orucovanın 7 aylıq övladı var.